Bəli, tamaşaçılar, bugün doğulan insanlar Əkizlər Bürcünün nümayəndələridir. Yəni bu ərəfələrdə doğulan insanlar Əkizlər Bürcünün nümayəndələridir. Və Əkizlər Bürcü də ən istedadlı, xüsusi olaraq musiqi duyumu gözəl olan fərqli insanlardır deyirlər. Təbii ki, fərqli insanlar onlar və elə hal-hazırda da bugün doğum gününü qeyd edən, hal-hazırda Skype bağlantısında bizim qonağımız olan xalq artisti, şöhrət və şərəf ordenli, istiqlar ordenli dünyanın ən tanınmış ifaçısı tituluna layiq görülən Bakı Musiqi Akademiyasının professoru Fidan Qasımovadır. Salam, sabahınız xeyirli olsun Fidan xanım. Xoş gördük sizi. İlk olaraq sizi doğum günü münasibəti ilə təbrik edirik. Ad gününüz mübarək. Çox sağ olun. Minnətdaram. Kanalınıza minnətdaram. Çox sağ olunuz. Çox gözəl görsərsiniz hər zamanki kimi. Biz sizə can sağlığı arzu edirik. Hər zaman belə gözəl qalasınız. Fidan xanım, maraqlıdır. Böyük sənətkarlar doğum günlərini necə qeyd edirlər? Bilirsiniz, bu illəri çox dəyişik ildi. O illərə bənzəmir. Çünki bilirsiniz, pandemiya xəstəliyi zəbt edib bütün dünyanı, Azərbaycanına da bilirsiniz, çox yayılıb. Əlbəttə ki, bizim əhval-ruhiyyəmiz keçən illərdəki kimi deyil. Onun üçün belə sevincli atmosferdə keçirdə bilməyəcəm ad günümü. Çox təəssüflər olsun ki, bəli. İnşallah biz Qəbələ, yəni bu xəstəliyin ötəsindən keçəndən sonra bəlkə mən doğum günümü daha yaxşı havada keçirdə bilərəm. Amin, amin inşallah ki, bax biz də o günləri, yaxın günlərdə gözləyirik ki, bax bunlar bitsin. İnşallah ki, növbəti doğum gününüzü çox gözəl şəkildə, təmtaraqlı şəkildə qeyd edərik. Bəli, bir neçə gün əvvəldə Xuraman xanımın ad günü idi. Biz onu da təbrik edirik efir vasitəsilə. Siz hər zaman... Çox sağ olun. Bəli, ayın 6-sında, 26-sında onun da doğum günü idi. Biz ikimiz də bu burcular, əkizlər burcularda doğulmuşuq. Təbii ki, və biz bilirik ki, siz çox mehribansınız, həmişə sizi birlikdə görürük. Ümumiyyətlə, ayrı düşdüyünüz vaxtlar, günlər olubmu ki, bu təbii ki, hansısa bir səfərlə bağlı ola bilər, qastrolla bağlı ola bilər? Belə olub ki, birlikdə getmişik qastrollara, belə olub ki, o ayrı gedib, mən ayrı getmişəm. Amma biz ruhən həmişə birlikdə olmuşuq və bizim işimiz bizi birləşdirir, bizim xasiyyətlərimiz birləşdirir, səməmiliyimiz birləşdirir. Yəni, mənim bacım mənim üçün böyük bir hədiyədir, baxmayaraq məndən kiçikdir, amma mən onu çox sevirəm, onun xasiyyətinə görə, onun dahilinə görə, onun hər cəhətlərinə görə çox onu sevirəm. Təbii ki, biz bilirik, Fidan xanımı, Xuraman xanımsız və yaxud da Xuraman xanımı, Fidan xanımsız təsəvvür etmək mümkün deyil. Biz həmişə onları birlikdə görmüşük və elə həmişə də birlikdə görək, həmişə belə mehriban olsun. Misilsiz sənətkarlardır onlar, Azərbaycanı, ölkəmizi dəfələrlə xaricdə təmsil ediblər, çox gözəl bayrağımızı dalğalandırıblar və maraqlıdır, ifalarınız, ifalarınızı, opera ifalarınızı bir-birindən seçirsinizmi, yoxsa sizin üçün hamısı dəyərlidir? Hamısı dəyərlidir, hamısı dəyərlidir. Ürəyimin parçasıdır. Siz xarici ölkələrdə də tez-tez çıxışlar eləmişsiniz. Azərbaycan incəsənətinin layiqincə, Elçin də demişkən, layiqincə və yüksək səviyyədə təmsil etmişsiniz hər zaman. Buna görə də böyük tamaşaçı kütləsi, onların sevgisini qazanmışsınız. Ümumiyyətlə, hansısa bir arzunuz olubmu ki, sənət baxımından olsun, o hələ də həyata keçməyib? Yox, yox, mən həyatımdan məmnunam. Həla. Şükür olsun. Həyatımdan məmnunam.
təbii ki. Və Fidan xan, biz bilirik ki, ümumilli lider Heydər Əliyev sizə hələ o zamanlar böyük diqqət və dəyər verib həmişə və bugün də cənab prezidentimiz İlham Əliyev də sizin sənətinizə layiqincə qiymətləndirir, dəyər verir. Və çox maraqlıdır, sizin ümumilli lider Heydər Əliyevlə bağlı çox gözəl xatirələriniz olub. İstərdik onlardan bir neçəsini bizimlə bölüşəsiniz. Bizim xatirələrimiz çox böyükdür. Bir kitab belə yaza bilərik. Yəni o qədər xatirəmiz onunla bağlıdır. Zəngindir. O böyük bir şəxs idi, böyük dahi bir insan idi. Onun diqqətinin önündə idik biz hər zaman. Və böyük hörmətimiz var idi ona. O da bizi çox sevərdi, bizim konsertlarımıza gələrdi tez-tez. Yəni, bizim konsertlarımız onsuz keçmirdi. Bizə böyük ilham verirdi o gələndə konsertlarımıza. Əla. Bildiyimiz kimi artıq pandemiya dövründə yaşayırıq və ölkədə həftə sonları sərt karantin də elan olunur. İnsanlar ictimai yerlərdə, ən əsası da qapalı məkanlarda maska taxmalı, fiziki məsafəni də qoruyub saxlamalıdırlar. Siz də bir tanınmış şəxs olaraq, hər bir kəsin sevimlisi, sevdiyi bir insan olaraq xalqa necə müraciət edərdiniz, necə çağırış edə bilərdiniz ki, bu pandemiya dövründə özlərini necə qorusunlar? Mən çox istərdim ki, insanlar özlərini qorusunlar, evdə qalsınlar, xəstələr tezliklə sağalsınlar, evlərinə dönsünlər. Bu xəstəlik çox ciddi xəstəlikdir, təhlükəli xəstəlikdir. Onun üçün qorumalıdırlar özlərini. Hamımız bir-birimizə kömək eləməliyik. Təbii ki, Fidan xanım. Siz də özünüzü qoruyun. Siz bizim üçün çox lazımsınız, dəyərlisiniz. Sizə təşəkkürümüzü bildirik. Bir daha sizi doğum günü münasibəti ilə təbrik edirik. İnşallah ki, növbəti doğum gününüzdə, elə bayaq da qeyd etdiyim kimi, təntənəli şəkildə, gözəl bir şəkildə qeyd edirik. Təbii ki, pandemiya dövrü ilə əlaqədar bugün sizin doğum gününüzü gözəl şəkildə qeyd edə bilmirik. Bizlə birlikdə. İnşallah. Çox sağ olun, Fidan xanım. Təşəkkür edirik və bir daha sizi təbrik edirik. Və əziz tamaşaçılar, qeyd edim ki, Skype bağlantısında qonağımız Respublikan Xalq Artisti, Şərəf, Şöhrət, İstiqlal Ordenli, Azərbaycanı ölkəmizi dünyada təmsil edən Bakı Musiqi Akademiyasının professoru Fidan Qasımova idi. Bir daha doğum günü münasibəti ilə Fidan xanımı təbrik edirik. Təbrik edirik.